çıraq. Bu gün elə bir məqamdır ki, bizim eşqbirlikimizin dayanmağa sümanı haqqımız yoxdur. Bu gün hətta məni ittiham edirlər ki, mənə qarşı nifrət edirlər ki, mən bu gün çox açıq danışacağam. Məni ittiham edirlər ki, mənim profilimdə mənim başımın üstündə Qurbanbəy öz nəvəsinin şəkli var. Mən bu şəkli nə üçün qoymuşam? Mən bəzi Azərbaycan qorxaq Azərbaycan kişilərindən fərqli olaraq öz ailəm ilə yaşayıram, Hüseyn Əli Müzaffer Süleyman oğlu ilə yaşayıram və başımın üstündə də de, Heydərizmə qarşı mübarizə aparan, Heydərizm platforması uğrunda mübarizə aparan bütün xalqı bu Heydərizmə qarşı mübarizə səsləyən bir Azərbaycanlı şəxsinin şəkilli başının üstə gəzdirməklə bütün iqtidara və onun nöçərlərinə məlum edirəm ki, bəli mən buyam. Mən burada heç bir yalqanlıq, heç bir başqa bir şey görmürəm. Mən Qurban Məmmədovun şəxsi dostu deyiləm. Ömrümüzdə bir stəkan çayını içməmişik. Ancaq mən onun Heydərizm platformasına qarşı apardığı mübarizədə mən onu özümə lider hesab edirəm. Onun şəkilli başımın üstündə gəzdirməklə, saxlamaqla fəxr edirəm. Ona görə fəxr edirəm ki, ona bir şəxs kimi yox, ancaq da Heydər Əliyev Heydərizm platformasına qarşı bu xalqın vəzə qaldırmaq ruhunda olduğuna görə Onun qarşısında onu, onu, onu paşəyəm və ona fəxrlə də onu özümün başımın üstə gəzdirməyə, onun şəkini gəzdirməyə fəxr eləyirəm. Və mən bu gün bütün Azərbaycan xalqına, xüsusən Gəncəlilərə müraciət eləyirəm. Gəncəbasar xalqının bütün rayonlarda yaşayan insanlarına müraciət eləyirəm. Ey Gəncəbasar xalqı, Gəncəllər! Bu gün əgər İlham Əliyev evləqda olan qırs nəfər kəndimizə təcavüz edəyirsə, lovuna susursa O sabah sizin də, bizim də hər birimizin gəlivanamıza, bacımıza, evimizin içərisində təcavüz ediləcək. Və məmucun sual edirəm, ayər onlar bu gün sabah hər birimizin qapısını açıp bu təcavüz eləməyə, bizim kişimiz, kişiliyimi çağırıb olacaq verməyə. İnanın Allaha, bu gəlim sabah bu təcavüzü eləyəcəkdi. Mən ona görə bu gün heyətan təbrik salıram. Mən bu gün bütün milləti milli qeyrəsə çağırıram. Sabah bu fəlakət mənim qanamın, bacımın, qardaşımın, bütün el oğlanlarımın başında olacaq. Ona görə bu gün heyecan təbiri çalınmalıdır. Bu gün bütün Azərbaycan əhalisi, bütün Azərbaycan milləti Azərbaycan xalq hərəkəti çərçivəsində birləşib bu Heydər Əliyev rejimə, Heydər Əliyevmə rədd ol deməlik. Heydər Əliyevimdə bütün başımıza gətirən hərəkətin kökündə dayanan bu rejimlə. Bu rejimləm heç bir zaman qorxmaq lazım deyil və əgər bu gün bizim millin hamısına təcavüz olmuşsa, bu gün Azərbaycan qadınların bütün Şuşaya Bütün Azərbaycan millətə təcavüz olunur. Mən bunu bəyan eləyirəm. Bu gün İlham Əliyev bu xalqın düşmənidir. Bu gün İlham Əliyev bu xalqa Ermənlərlə dostluq eləyir və bir daha düşmənimiz doldu. Da o olsa mərd düşmən kimi subut eləyədi ki, və bizə mesaj göndərərdi ki, bəli, mən Paşinyanın qardaşıyam, mən Paşinyanın dostuyam. Ey Azərbaycan milləti, sən kişi sənsə sən də sözlüdür. Və bu gün biz kişilikliyimizə bərfə eləyib ayağa qalxırıq bu erməniylə dost olan erməni qardaş də İlham Əliyev sözümüz deyib onu tarixin zibilliyinə tullamalıyıq və bu fərakətdən xilas olmalıyıq. Məna görə bütün xalqı Azərbaycan xalq hərəkət çərçivəsində birləşməyə çağırıram. Bu gün susan müxalifət, səsini çıxartmayan müxalifət, bu gün Heydər Əliyev rejimə, İlham Əliyev rejimə şərik olan müxalifətdir. Bu gün ular nə üçün susurlar? Bu millətə zəvizdir. Bu millətimizə qarşı qeyrətimizə, namusumuza, şərəfimizə açığasının olan təcavüzdür. Bu bizim namusumuz olan təcavüzdür. Bəs hardadır bizim bu namusumuzun müdafilisindən qalxan xat? Nə üçün qalxmırıq? Biz bunu qalxmasa və bizə etiraf eləməli El yoxdur həm Əliyevin qarşısındakı. Bəli, siz bizim haqlı və milli dövlətimizə namusumuza təcavüz edirsiniz. Bu gün bizim ayrı yolumuz yoxdur. Bizə nə qədər qalxıb xarəkətinizə sizə birləşib Heydər Əmirə də eləməli, İlham Əliyev El ölkədən qolub və onu cinayət məsuliyyətinə cəlb eləməli özünü Ətrafında olan o cinayətkar, əl azərbaycan əhalisinin, azərbaycan millətinin qanına batmış bandası ilə bir yerdəlikdə Bakı vətərin uzaqlaşdırmalıyıq. Bundan başqa artıq bizim yolumuz yoxdur. Təşəkkürlər. Bə, çox çoxunuz minnətdaram. E, mən çoxsu üz istəyirəm e, sizdən və bütün tamaşaçılardan bir qazın məsələn deməliyəm. Mən əvvəla şəxsən sizdən də və başucaqın dostlarımdan da xahiş eləyirəm Mənim ünvanıma heç bir vaxt tərif demin, çox xahiş edirəm. Mən sizə yenə deyirəm, hisslərinizi qiymətləndirirəm, münasibətinizi yüksək qiymətləndirirəm. Çox xoşluğum söhbət mənim şəxsiyyətimdən gözəl qeyd elədiniz ki, getmə. Mən sizi heç vaxt tanımıram. Siz məni tanımırsınız. Biz ancaq bu proseslərdə belə virtual olaraq bir-birimizi görmüş, tanımışıq. Hər halda tərif bilirsiniz də xudu-xudə məni təriflidir. Alani də mən tərəfdir idi. İskəndər mənim tərəfdir idi. Amma sizincik kimi yox. Tamam başqa formada. Sonradan da kimliləri çıxdırıb otalığa. Asan vətənlər, tərif ümumiyyətlə qabuslamadı deyəsən, bu fikri kəsici kişinin üzünə tərifləmək aslanı yaralamaq kimi bir şeydir. Bir, ikincisi mən ümumiyyətlə hərmdan xahiş edirəm ki, mənim ünvanıma Həç bir tərif deməsin. Niyə? Çünki tərif yalnız Allah'a bəxsusdur. Məndə yox. Qurbanbəy, Sen... üz istəyirəm. Üz istəyirəm, doktor. Çox üz istəyirəm. Dinə görə üz istəyirəm, çox xahiş edirəm. Buyurun buyurun. Qurbanbəy, mən sizi bir şəxs kimi tərifləmirəm. Xahiş edirəm, mən düz başa düşürəm. Baş düşdüm, başa düşdüm. Mən sizin Heydərizm platformasına qarşı olduğunuz ideyanın tərəfindəyəm. Təşəkkürlər. Mənim isə bir ortadan götürülməsin tərəfindəyəm dəvət platformasının başında da siz dayandığınıza görə sizin tərəfindəyəm. Çoxsu, doğrusu yox. Siz doğrusu. Siz bu platformada rəhbərlik etdiyinizə görə. Siz tamamilə düz yoldasınız. Tamamilə mövqe doğrudur. Mən doğrudan da yaxşı oğlanam, doktor. Narahat olmayın. Siz mənə görə heç bir vaxt indəlməzə deyirəm. Mənə görə heç bir vaxt xəzala çəkməyəcəksiniz. Başaşoğ olmayacaqsınız. Hər kəsə deyə bilmirəm ki, o İnandıq adam oydu. Bunu eşləyirsən, rahat olmayın. Buna tamarın olun. Amma nə demək istəyirəm? Tərif əslən vətənlər Allahə məxsustur. Tərif bəndəni yoldan çıxarır, inanım mənə. Tərif aşda-aşda təsir edən zəhər kimidir. Gec və ya tez mütləq o ağız içindən türdəcək. Tərifin qaşı durmaq çox çətindir. Mən bu sədarəbəylini tərəfədim, tərkədə miqdəm. Yoxsa yıxa bilməzdim onu. Onu bilərsiniz siz. Tarix qəpsətivani yani. Ona görə tərifləmək <laughs> bir çox asanlar bəyli. Niyə dostumdur? Həmişə tənqid eləmişəm. Özdə azadca tənqid eləmişəm. Niyə? Çünki onun inkişafını istəyirəm mən. Onun yüksəlişini istəyirəm. İstəyirəm yazlarını səhv buraxmasın. İstəyirəm dilimi olduğu kimi yastır öyrənsin, öyrətsin başqalarına. Dostlar, təbii ki, bizim Hazırsan Əliyevin istalamın gözəl bir sözü var. Deyir, yaxşı adamların yaxşı işini qeyd eləyin ki, həm özü həvəslənəsin daha yaxşı işlərə, həm də başqaları üçün nümunə olsun. Bu bir başqa bir yanaşmadır. Bir də var o Heydər Əliyevi, müxalifətin bəzi liderlərini bayağı formada ki, tərəflilər ha. Yaltaqcasına, riyakarcasına. Adam çıxır eplər. Deyir ki, Xalq ana şahətini Qurban Məmmədov yaradı. Qurban Məmmədov belə də bir dey dedi, üstü altı yeda çıxdıqdan sonra Qurban Məmmədov ona ifşa ediləndə deyəcək o. Bu hərəkətə İskəndər yaraqdışıdı. <laughs> Məsələ budur. Hamısı efirdə göz qabağındadır, qardaşlar. Mən təbii ki, dostlar, ümumiylə deyirəm, tərifin qəti əleyhinə, ona görə ki, mən tərifli heç bir şey görmürəm. Mən bir Azərbaycan kişisi olaraq Vəzifəmi çeynəmə qoyulam vəzifəmi icra edirəm. Bunu eləməsən bu vəzifəni, siz məni tənqid edə bilməsiniz. Əlinizdən gələni mənə qarşı eləməmisiniz ki, kişi sensən, bəsə Allah yaradı baxsa bu şeyi eləmədin, sən niyə eləmirsən? Hə, o başqa şeydir, amma bir adamın vəzifəsini icra etdiyi də görə tənqid etmək düzgün deyil. Doktor, mən sizə çox xahiş edirəm. Mən də edir, minnətdaram ki, gördüyü bir yaxşı şeyi qeyd edirsiniz ki, başqaları görsünlər. Amma Burda bir incə məsələ var. İstəyirəm bunu hamı eşitsin. Lider məsələsində mənim liderim Mir Mahmud Mirəli oğludur. Kim nə deyə desin? Mənə zəng eləyirlər, mənə yazırlar. Ay yox hey, sən özün çıq qabağa. Dostlar, mənim atriş yaşım var, ey. Bu yolla e, mənlə Mir Mahmud Mirəli oğlunun arasında niqaq sala bilməyəcəksiniz. Gəlin. Əgər belə bir nifaq düşəcəksə bu deməkdir ki, Miri Mahmud Miralloğlu və mən Allah uzaq eləsin. Çox i̇raq, iraqraq ikimizdən də. Ya ikimizdə axmağıq, ya da birimiz 100% axmağıq. Kanada kimsə verdi qurban koltuğuna ki, ay sən liderisən, göçmə deyir. Aləttə məən liderəm. Nədansə Miri Mahmud bilir o, kim də lider məndəm. Göçsün mənim səsimi göndərsin ona onda gənə xasasına linəsində insanam. Mir Məhəmməd Məmli oldu insandır, mən də insanam. İstənilə bax qəlbimizə kimdə sözü dəyə bilər. Kim kimi özünə lider qəbul eləyirsə, çox xahiş edirəm. Dilə gətirmədən mənə şəxsən hörmətin varsa ki, mən ümumi ham edirəm. Mənə hörmətin varsa, mənim ideyalarımı yağ. Mənə hörmətin varsa, mənim dediklərimi elə Mənə köməklə ki, mən bu işi qələbə ilə başa çatdırım. Yoxsa dildə o li dedi, bu lider deməklə, lider məsələsini gündəmə gətirməklə insanlar arasında təhqirə salmaq etdiyi yoxdur. Bunu bilin. Bəzi dostlarımız səmimi olaraq beləsə bir danışır da, amma bilmir ki, bu elə bir qorxudur, zəhərdir ki, Qurban Məmməd ola zəhərlə bilər. Mir Məhmud Mirəloğlu da, çünki o da insandı, bu da insandı. Baxmən ki, Yeri deyirəm, Mir Mahmud bəy ilə biz bir-birimizi gözlə tanıyırıq. Heç bir qüvvə bizim aramızda belə bir şey yarada bilməz. Tam arxayna olun. Mən ölərəm. Şəxsi niyyətimə görə bu hərəkətə ləkə düşməyə imkan vermərəm. Doğumu övladımı da mən düzəşdə eləməyəcəm ki, kimsə şəxsi niyyəti ilə kiminsə tapşırığı ilə bu doğunu aparsın. Amma e, mən təbii ki, müsadil doktorun Əlihə님 deyilən bəzi sözlər şey var, tamamilə inkar eləyirəm. Müz Müzadid doktorunla məni tərəfləmə ehtiyacı var, nə məndən aslılığı var. Nə onun gücə, mənim vaxtımda dediyi xoşluğuna görə mən ondan nəsə yaxşılıq eləyə bilərəm, qətiyən. Adam belə düşünür, görür. Amma bəzi adamlar bundan sui-istifadə eləyir deyə doktor xahiş edirəm bundan sonra heç bir vaxt. Ey təşoxdur. Mən öz vəzifəmi yerəyirəm.